Talışlar Azərbaycanın qədim mədəniyyətinə malik olan, tarixən Xəzər dənizinin cənub-qərb sahilləri boyunca məskunlaşıblar. Ümumən Azərbaycan xalqı ilə müştərək və şərəfli tarixi qaynaqlara malik olan talışlar Azərbaycan tarixində böyük izlər qoymuşlar. Talışların ana dili Talış dilidir və bu dil rəsmi statusa malik olmasa da, xalq arasında əsas ünsiyyət vasitəsidir. Talışlar İslam dininə sadiş eləyirlər. Guna görə də ki, bu ərazilərdə çoxsaylı pirlər, türbələr, məscidlər və digər dini inanc yerləri mövcuddur. Həsir toxunma sənəti isə ümumiyyətlə bu regiona məxsus xüsusi sənət növü hesab olunur. Əsasən subtropik iqlimə məhalik olan bu ərazilərdə rütubət həddən çox olduğuna görə, tələşlər xüsusi növqamışdan həsir toxumaqla rütubətin insan sağlamlığına ziyan verməməsinin üsulunu bir növ kəşf etmişlər. Talışların musiqi mədəniyyəti, folkloru, bir sözlə mənəviyyatı da mədəniyyəti kimi qədim və zəngindir. Talışların mədəniyyətlərini yaşatdıqları Ləriq, Masallı, Assarəbələnkəran rayonlarında Talış folklor qrupları, Talış mədəniyyət mərkəzləri var. Assaranın Kakalos kəndində fəaliyyət göstərən Əvəsor folklor xalq kollektivi Talış mədəniyyətini və folklorunu yaşadan, tam gücüylə fəaliyyət göstərən qruplardı. Talışlar Azərbaycan Respublikasında baş verən ictimai-siyasi proseslərin fəal iştirakçılarıdır. Azərbaycan Respublikasının dövlət müstəqilliyinin əldə edilməsində onlar fəal rol oynamışlar. Azərbaycan torpaqları uğrunda gedən döyüşlərdə təlışlar da həmişə öndə olmuş, şəhidlər vermiş, milli qəhrəman kimi fəxri adlara layiq görülmüşlər.